Siz necədir? Həyatda mən belə düşünürəm ki, yəni onu qətlə yetirən insan həyatda öz mövqeyi tapmayan insandır. Yəni nəyə görə? Yəni mən onu pisləmək istəmirəm, onun haqqında tanımıram, tanımaq da istəmirəm. Yəni belə bu cür nə cavan uşağa qıymaq, yəni ki, onu qətlə yetirmək, yəni o boyda insanların içində, o boyda kütlənin içində ona bu cür nə, yəni maraqlıdır ki, yəni doğrudan da bir insan kimi, yəni belə idmançılığı qoya bir qırağa, maraqlıdır ki, yəni bu cür nə insan göz qabağında yəni qətlə yetirir, bir hamı dayanıb baxır. Yəni maraqlısı budur ki, doğrudan da yəni bir insan can atıb orada yaxınlaşıb kömək eləmir, dəstək eləmir. Yəni bu cür nə uşaq baxırsan ki, yəni evin tək uşağı, gələcəyi bunun qabağda idi, yəni ki, bunun həyatına son qoydu, yəni valideynlərin yəni bədbaxt elədi. Yəni buna bir ölçü götürüləcək təbii ki, yəni ilk növbədə mən demək istəyirəm ki, onu qətlə yetirilən şəxs yəni həyatda özünü tapmayan insandır. Bəli. Yəni ilk növbədə tərbiyə ailədən gəlir təbii ki, yəni insan ailəsində necədirsə, təbii ki, küçədə, bayırda da özünü elə aparır. Yəni onun da özünə görə öz arzuları var idi, xəyalları var idi. Yəni baxırıq bu günkü gündə bütün şəbəkələrdə bu ölkədə yəni qlobal mövzuya çevrilib. Yəni çox qlobal mövzuya çevrilib və ən əsası analar tosu. Təbii, yəni baxırsan yəni, bu uşağın baxıram hərdən videolarına baxırıq ki, yəni istəyir sosial şəbəkədə insanın qarşısına çıxır, yəni anasına dediyi sözlər, yəni mənim arzularım var. Yəni mən gələcəkdə dünya çempionu olacağam və gələcəkdə sənə bu kasıbçılıqdan qutaracağam. Yəni onun özünə görə öz məxsus yəni arzuları var idi. Təbii ki, yəni o idmançı olan başa düşür. Yəni ki, onu o əziyyətləri keçən insanlar başa düşür. Sadəcə bir dənə demək istəyirəm ki, yəni bu barədə təbii ki, bir ölçü götürüləcək. Yəni bu günləri hər yerindən duran insan söz deyir, çıxardı bıçaqla onu vurmaq, yəni təbii ki, bu düzgün deyil. Buna bir ölçü götürüləcək təbii ki. İnşallah mən düşünürəm ki, bizim ədliyyəmiz də, bizim hakimlərimiz də doğrudan da